İster inan ya inanma, sen her gün andı könlüm. Her düze düz dedi ama, nakem eşki dandı könlüm. Sevmesen de sevdi yine, sadık kaldı daim sana. Ümid etti her bir güne, döneceksen sandı könlüm. Hediyendir könül yaram, heysızlıyır aram aram. Dilim dedi onu daram, pozdu əhdi andı könlüm. Gələcəkdin, gəlməz oldun, göz yaşımı silməz oldun. Nələr çəkdim, bilməz oldun, hər gün biraz sındı könlüm. Gəl halıma bir sən də bax, necə olur eşqsiz qalmaq. Həsrətindən alışaraq yandı, yandı, yandı könlüm.